Təcili bir xəbəri sizin diqqətinizə çatdırmaq istəyirəm. İlham Əliyevin şəxsi təyyarəsi Business Jet bu günləri Ukraynanın Lvov şəhərinə eniş edib. Şəxsən Maqsud Mahmudovu Azərbaycana aparılması üçün. Dünən də Maqsud Mahmudovun məhkəməsi olub və Ukraynada Azərbaycan səfirliyinin rəhbəri Elmira Axundovanın yanındakilər Maqsud Mahmudovun məhkəməsində iştirak ediblər və Azərbaycanın notasını deməli, həmən məhkəmədə hakimə təqdim ediblər ki, Maqsud Mahmudov təcili olaraq Azərbaycana ekstradisiya olunmalıdır. Bəli, nəyə görə? Çünki Maqsud Mahmudov əvvəl İlham Əliyevin yanında olub, yəni YAP hakimiyyətinin bütün sirlərini bilib, sonra dönüb olub müxalifətdə və bir günləri isə onu İlham Əliyev Azərbaycana gətizdirir. Yadınıza gəlirsə, 2019-cu ildə, dekabrın 12-sində bizim dostumuz, qardaşımız Elvin İsayev Sokarın əməkdaşları tərəfindən oğurlanır Ukraynanın Kiyev şəhərində və Sokarın təyyarəsinə qoyulur, Azərbaycana gətirilir və Kürdəxanın türməsində ona işgəncələr verilir və məhkəmə ona qanunsuz olaraq, qondarma cinayət işi açaraq onu 8 il azadlıqdan məhrum edir. Bu nəyə hesablanıb, əziz Azərbaycanlılar? Maqsud Mahmudov YAP-ı tərifləyirdi, İlham Əliyevi tərifləyirdi vaxtıykən. Sonra bu insan döndü oldu müxalifətçi. Başladı İlham Əliyevin ailə hakimiyyətinin bütün paxırlarını açmağa, məmurların paxırlarını açmağa və İlham Əliyev artıq gördü ki, Maqsud Mahmudova tələbat böyüyür, irəliləməkdədir və nə etmək lazımdır? Onu həbs elətdirmək lazımdır və Azərbaycana gətirmək lazımdır. İstisna deyil ki, Azərbaycanda onu işgəncələr gözləyir, Azərbaycanda ona amansız zülmlər gözləyir. Yenə də Azərbaycan xalqına səslənirəm ki, haqqınızı tələb edin. Maqsud Mahmudov bu günləri artıq Azərbaycandadır və çox güman ki, artıq şey işgəncələr altındadır. Bəli, İlham Əliyev heç kimi bağışlamır. İlham Əliyev diktator bir rejim yaradıb. Və bizim də borcumuz bu diktatorla mübarizə aparmaqdır, Azərbaycan xalqının haqqını tələb etməkdir. Kim əgər öz haqqını tələb etmək istəmirsə, o pis gündə yaşamağa məhkumdur. Hüseyin TV, Orxan Ağayev.